Hörmətli dostlar, bu yaxın günlərdə dediyim proqnozlardan bir neçəsini ucə yavaş-yavaş baş verəcək. Və bundan əlavə mən bir şeylər demək istəyirəm, qulaq asın diqqətlə. Mənə bir çoxları deyirsiniz ki, siz bu proqnozları niyə verirsiniz? Mən sizlərə xəbərdarlıq edirəm, çünki mənim içimdə olan hisslər bir çox hallarda və etdiyim analizlər düz göstərir və düz deyir. Çünki bir insan qabaqcadan bir şeylərə ehtiyatlı olsa və bir çox hadisələrin qabaqları almış olmuş olar və ehtiyatlı olar. Yox, siz deyirsinizsə, mən düz eləmirəm. O düz eləmirəm deyən insanlara mən məcbur etmirəm. Baxmayın mənə, inanın, baxmayın. Çünki mən məcbur etmirəm. Kimlər ki mənə inanır, kimlər ki mənə baxır, mən onlar üçün bu videonu çəkirəm və onlar üçün də bu sözləri deyirəm. Allahla məni bir çoxları şey deyirlər. Deyirsiniz ki, Allaha inanın deyir bir çox cahillər. Nadimə inanmayın. Mən üstəğfirullah, mən cahil ona görə deyirəm ki, məni yaradan da Allahdır. Amma Allah bugünə kimi heç bir kəslə ya danışa bilir, ya özünün, nə bilim, ürək sözləri deyə bilir, ya Allahın özünün şəxsən hər hansı bir sübut eləyən bir dənə Quranda yazdığı ayələrdən, orada danışdığı şeylərdən başqa Allahla heç kim danışa bilmir. İndi sual yaranır. Qurana inanmır mısınız? Təbii ki, inanırıq, amma inanmadığı şeylər də var. Çünki Quranda bugünkü gün dünya içində Quranın bəzi hədisləri, qatıblar və bir çox şeylər var ki, orada insanlar idarə eləməkdən ötürü, insanları inanaraq bir yerə gətirməkdən ötürü bir çox perivodlar var, yəni ki, tərcümələr var. Biz hər şeydə bugünkü gün inanaraq, haradasa yazdığı bir kitablara Putin kimi, bəzi dünyada olan liderlər kimi insanları göz yumaraq, ümid edərək hər şeyə ki, yaxşı olacaq deyə balalarınızı qırğına vermək nə qədər doğru olduğunuzu özünüz düşünün. Əsasən də Rusiyada olan bizim müsülman qardaşlar mecidə gəlib polis baskın eləmişdi Rusiyada bu yaxın vaxtlarda. Bəs onu görmürmüsünüz? Və Allah Taala o cür insanları görmürmü? Onların başında duranları görmürmü? Bugün müsülman qardaşları hər şeyi ümid edərək yaxşı olacaq deyə bir çoxları gedib savaşırlar, orada balaları itirənlər, özləri ölənlər var, görmür. Və ona görə də bir çox şeylər var ki, bunu qısa konkret deyə bilmirəm.